Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Kanalın için efirində biz bugün hüquqşünas rəyi ilə sizin görüşünüzə gəlmişik. Belə ki, bizə ünvanlandığınız hüquq məsələləri ilə bağlı suallara biz bugün ekspert, studiyamızın qonağı hüquqşünas Əli Mustafayevin vasitəsilə cavablar axtarmağa çalışacağıq. Əli müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gəldik. İstəyərdik ki, elə birbaşa suallara keçək. Bizim tamaşaçılarımızın daha çox maraqlandıran suallarla bağlı sizə müraciət edək. Zəhmət olmasa fikirlərinizi bölüşəsiniz. Bax, iki sualımız belə olacaq ki, vətəndaşın evi sökülüb, amma sənədi yoxdur. Bu son dövrlərdə, son illərdə çox tez-tez rast gəlinən bir hadisədir ki, vətəndaşın evi sökülür, amma onun sənədləri yoxdur. Qanun vətəndaşa bu halda necə kömək eləyə bilər, necə prosesi hüquq müstəvisinə daşımaq olar və vətəndaşın müdafiəsi üçün hansısa bir president qərarlar varmı? Aydındır. Əvvəlcə, mən həm sizə, həm də tamaşaçılarımıza salamlayıram tamaşaçılarımızı. Və bu sual, razıyam sizlə, doğrudan da aktual sualdır. Ümumiyyətlə, nəzər alsaq ki, xüsusilə bu bizdə keçid dövrü, yəni sovetlərdən müstəqil dövlətə keçdikdən sonra qanunvericilikdə, o cümlədən mənzil qanunvericiliyində bir sıra ciddi dəyişikliklər oldu. Eyni zamanda mülkiyyətin forması ilə bağlı məsələlərdə bir sıra məsələlər, problemlər mövcud idi. Və əlbəttə bu problemlərin hələlik bir hissəsi də aktual olaraq qalır. Onlardan da biri bu mənzillərlə bağlıdır. Ümumiyyətlə, qanunvericilikdə, belə deyək də, mənzil dövlət mənzilləri, xüsusi mənzillər və deyək ki, bələdiyyə, yəni ümumiyyətlə belə deyək də, bu bələdiyyə mülkiyyətində olan əmlak və s. ola bilər. Ümumiyyətlə söhbət konkret olaraq bu qanunsuz mənzil tikililərlə bağlı gedirsə, onu deyim ki, əslində qanunvericilik bu məsələni bir mənalı, belə deyək, bu mövcud qanunvericilik onu bir mənalı həll etməyib, yəni konkret vətəndaşın xeyrini həll etməyib. Amma bununla bağlı təbii ki, Azərbaycan Respublikasının konstitusiyasında bir sıra mühüm müddəalar var. İlk öncə mən nəyi demək istəyərdim? Yəni, deyək ki, Azərbaycan Respublikasının konstitusiyası vətəndaşa bir sıra mühüm imtiyazlar verir. Məsələn, deyək ki, konstitusiya qeyd edir ki, konstitusiyanın 12-ci maddəsi qeyd edir ki, Azərbaycan dövlətinin məqsədi Azərbaycan Respublikasında vətəndaşların hüquq və azadlıqlarını müdafiə etmək, onun rifahını yüksəltmək, rifahını təmin etməkdir. Əlbəttə, mənzil hüququ da bu insanların mühüm hüquqlarından biridir. Eyni zamanda konstitusiyaya yenə istinad eləsək, görürük ki, konstitusiyanın 33-cü maddəsi mənzil toxunulmazlığı hüququnun təminatını verir və qeyd olunur ki, heç kəsin mənzilinə, o mənzildə yaşayanların ixtiyar icazəsi olmadan müdaxilə edilə bilməz, yəni daxil oluna bilməz və s. Yəni, bunlar hamısı nəyə əslində özündə ehtiva edir? Qanunvericilik vətəndaşın mənzilini qoruyur. Eyni zamanda vətəndaşın həm də mülkiyyətin toxunulmazlığı hüququnu qoruyur. Mənzil öz həm də mülkiyyətin bir növüdür. Ümumiyyətlə, birlikdə mülkiyyət nədir? Mülkiyyət hüququ deyilikdə biz nə başa düşürük? Vətəndaşın malik olduğu əmlak daşınar və daşınmaz əmlak başa düşülür. Və bu mülkiyyət hüququ dedikdə həmin əmlak üzərində vətəndaşın sahiblik, istifadə və sərəncam hüququ anlaşılır. Konkret bu mənzillərə gəldikdə, deməli, burada vətəndaşlar faktiki yaşayırsa, deməli, istifadə hüququnu artıq reallaşdırır. Bəli. Əlbəttə, vətəndaşlar bu mənzilləri, deyək ki, dövlət reyestrində qeydiyyatdan keçirilibsə, çıxarışları varsa, artıq, deməli, sərəncam hüququ da yaranıbdır. Amma adətən bu qanunsuz tikililər bir çox hallarda deyək ki, onlara çıxarış verilmədiyinə görə, vətəndaşın burada, deməli, sahiblik və istifadə hüququ var, amma sərəncam hüququ yoxdur. Bu halda yenə qanun, yəni konkret olaraq konstitusiya bilirik ki, bütün qanunlardan üstündür. Eyni zamanda beynəlxalq qanun verici, əlbəttə Azərbaycan Respublikasının konstitusiyasından sonra üstün hüququ və malikdir. Yəni konstitusiyada bu məsələlər daha yüksək səviyyədə həll olunur. Yəni vətəndaşlar üçün yüksək təminatlar var, öhdəliklər var. Belə ki, konstitusiya deyir ki, vətəndaşın deməli, mülkiyyəti həm də yeri gəlmişdən onu da əlavə edeyim ki, yalnız konstitusiyalı deyil, həm də mülki məcəllə ilə, mülki qanunvericiliklə bu məsələlərdə vətəndaşın yəni xeyrinə olan məqamlar var, mövcuddur. Belə ki, deməli, əgər həmin mənzillərdə
yəni hökumət qanunvericinin tələbinə uyğun olaraq deyirəm, orada vətəndaşlar dəyək 30 ildən artıq yaşayırlarsa, artıq həmin öz mənzillərin deməli icazə onlara müvafiq sənədlərin verilməsi, yəni vətəndaşın həmin mənzilləri özəlləşdirməsi hüququ yaranır, sahiblik hüququ yaranır. Ancaq təəssüf ki, məsələ reallaşmır, gerçəkləşmir. Hətta səhv etmirəmsə, Ali Məhkəmənin belə bir qərarı var idi ki, bu yalnız mülki məcəllə, yəni 2000-ci ildə qəbul edildən sonraki dövrə aid edilsin, əvvəlki dövrlərə aid edilməsin. Bu da əslində dolayısıyla vətəndaşların hüquqlarının məhdudlaşdırılmasıdır. Ümumiyyətlə, söhbət ondan gelir ki, vətəndaş bu hər hansı bir mənzildə yaşayırsa, və bu və ya digər formada artıq onun orada qeydiyyatı varsa, onun bu deyək ki, kommunal xərclər ödəyirsə, bu onu göstərir ki, artıq vətəndaş bu vəziyyətin faktiki halı ilə hesablaşıbdır, barışıbdır. Yəni, vətəndaşın bu mənzil üzərində hüququnu tanıyıbdır. Vətəndaşın mənzil üzərində faktiki hüququ tanınıbsa, vətəndaşın mənzilə sahibli hüququ, istifadə hüququ reallaşırsa, gerçəkləşirsə, o halda o mənzilin sökülməsi, xüsusilə də qanunsuz sökülməsi ümumiyyətlə yol verilməzdir. Yenə konstitusiyaya istinad edirsək, konstitusiya deyir ki, yalnız məhkəmənin qərarı ilə, əgər vətəndaşın mənzilinin alınması və yaxud da sökülməsi ilə bağlı hər hansı bir məsələ varsa, mütləq məhkəmə qərarı əsasında həyata keçirilir. Məhkəmə qərarı olmadan bunu həyata keçirmək olmaz. Biz bu məsələ ilə bağlı bir beynəlxalq təcrübəyə də istinad edə bilərik. Yəni, belə olduğu halda üzr istəyirəm. Yəni, dövlət daxilindən biz tam belə yekunlaşdıraq ki, yəni, vətəndaş, bax, bununla bağlı kompensasiya tələbi hansısa bir formada ki, onun sənədi yoxdur, amma faktiki yaşadığı mənzil sökülübdür. Vətəndaşın kompensasiya almaq imkanları varmı və bununla bağlı presidentlər varmı, məhkəmə qərarları? Əslində, qanunda əslində təsbit olunan da odur ki, vətəndaşın mülkiyyəti, yəni özəl mülkiyyət belə, xüsusi mülkiyyət belə dövlətin müdafiəsi altındadır, qoruması altındadır. Və vətəndaşın sənədi oldu olmadı onun mülkiyyətidir. Məsələn, sizin deyək ki, bir qələminiz var, dəftəriniz var, onun sənədi var. Amma sizin mülkiyyətinizdir, o sizin əmlakınızdır. Mənzil də o cümlədən şəxsin əmlakıdır. Şəxs ora vəsait xərcləyibdir, orada iş görübdür, zəhmət çəkibdir, yaşayıbdır. O zaman məhkəməyə müraciət edib kompensasiya ala bilərmi? Əlbəttə, bütün hallarda məhkəməyə müraciət olunmalıdır. Yəni, yalnız məhkəmənin qərarı əsasında o mənzilin sökülməsi məsələsi həll oluna bilər. Təbii ki, mütləq vətəndaşın hüquqlarının burada qorunması nəzərə alınmalıdır. Vətəndaşın, dediyim kimi, işin gerçək halları araşdırılmalıdır. Ola bilsin, vətəndaş burada, dediyim kimi, qanunda gözlənilir. Müddətdən artıq yaşayırsa, artıq əslində onun sökülməsinə də icazə yoxdur. Yəni, o vətəndaşın orada, belə deyək, sərəncam hüququ təmin edilməlidir. Yəni, onun xüsusi mülkiyyətinə verilməsi üçün o müvafiq sənədləşdirmələr həyata keçirilməlidir. Amma bütün bunların yanaşı, hətta belə deyək, məhkəmənin qərarı varsa sökülürsə, yenə bu halda vətəndaşa bir ədalətli kompensasiyanın ödənilməsi, hansısa formada ona dəyən bu zərərin ödənilməsi təmin olunmalıdır. Bəzən elə hallar olub ki, məsələn, vətəndaş mənzili tərk etmək istəməyib, razılaşmayıb ona təklif olunan qiymətlə və s. O zaman onun işığı kəsilib, suyu kəsilib, kommunal yəni ki, belə bir xidmətlərdən məhrum edilibdir. Bu da konstitusiyaya zidd bir addımlardır, deyilmi? Ziddir, qanunvericiliyə ziddir, vətəndaş hüquqlarına və azadlıqlarına ziddir. Yəni, bütün hallarda vətəndaşın mülkiyyəti ilə bağlı, mənzili ilə bağlı, mənzil toxunulmazlığına bağlı məsələlər varsa, bu halda yalnız məhkəmə qaydasında bu məsələ həll olunmalıdır. Yəni, məhkəmənin müvafiq qanunu qüvvəyə minmiş qərar əsasında bu addımlar atıla bilər. Aha, bir də Əli müəllim, bu referendumdan konstitusiya dəyişikliyi elədik, olundu ki, yəni artıq o mülkiyyət hüququnun məhdudlaşdırılması ilə bağlı, deyilmi? Yəni, dövlət maraqları naminə vətəndaşların, belə deyək ki, o yaşadığı evləri, yəni ki, artıq əgər dövlət tərəfindən belə bir qərar qəbul olunursa, vətəndaş artıq oranı tərk etməlidir. Belə bir qərar qəbul olunur. Bu da görünür vətəndaşların biraz məhdudlaşdırılır. Aydındır. Yəni, konstitusiyada bu dəyişiklik təqribən bu istiqamətdədir ki, əslində vətəndaşın yenə mənzil hüququ məhdudlaşdırılmır. Belə deyək də, bu hüquq onun əlindən alınmır. Burada dövlətli ehtiyaclar üçün, yəni hansısa bir ictimai ehtiyaclar üçün müəyyən deyək ki, torpağın yəni o mənzilin yerləşdiyi ərazinin özgənin yerləşdirilməsi və s. gedirsə, o halda yenə ədalətli kompensasiyanın ödənilməsindən, razılığın və kompensasiyanın ödənilməsindən söhbət gedir. Amma vətəndaşın yəni ki, artıq dövlət maraqları naminə, ictimai maraqları naminə və s. yəni bu ad altında vətəndaşın artıq öz evini, belə deyək də, o mülkiyyət hüququndan imtina edib eləməmək seçimi buraxılmır da vətəndaşa. Çünki artıq konstitusiyada bu varsa, konstitusiya bu əlavə dəyişikliklər bayaq qeyd elədiyiniz hüquqları məhdudlaşdırır. Məsələn, oradadır ki, konstitusiya vətəndaşı hüquqsuz qoymur, çarəsiz qoymur. Bütün hallarda konstitusiya vətəndaşın yanındadır. Əvvələ, yəni bir mənalı sürətdə vətəndaşı dəstəkləyirdisə, artıq bu dövlət maraqları naminə
Dövlət maraqların naminə, bəli, torpağın özgənin geliştirilməsi, yəni alınması, hansı ictimai maraqlarla əlaqədə alınması halı olursa, o halda yenə vətəndaşla razılıq və ədalətli kompensasiyanın ödənilməsi şərt olaraq göstərilir. Və növbəti sualınızı istəyirdik. Mən bu məsələyə bağlı bir məqamı da deyim, yeri gəlmişkən. Deməli, biz bilirsiniz ki, Avropa Şurasının üzvü olduğumuza görə Avropa İnsan Hakları Məhkəməsinin də qərarlarını təbii ki, nəzərə alırıq, yəni bizim qanunvericilikdə belə ki, Avropa İnsan Hakları Məhkəməsinin qərarları bizim dövlət orqanları üçün və məhkəmələr üçün məcburi qüvvəyə malikdir. Eyni zamanda bu prezident hüququna əsasən, yəni məhkəmənin qərarları ölkədə, biz Azərbaycanda tətbiq olunur. Deməli, Avropa İnsan Hakları Məhkəməsinin belə bir qərarı var, Önər Yıldız Türkiyə qarşı belə bir iş olubdur. Yəni orada da həmin o vətəndaşın evinin deməli öz başına tikilinin sökülməsi ilə bağlı olub və həmin məhkəmə qərarından sonra da yəni belə qərara gəlinibdir ki, vətəndaşların bu mənzil hüququ pozulmasın. Bəli. Bütün hallarda yəni mənzil hüququ pozulursa, onun ədalətli formada həlli, yəni kompensasiyanın ödənilməsi şərt olaraq göstərilir. Doğrudur. Növbəti sualımızı istəyirdik verək. Tamaşaçıları çox maraqlandıran bir sualdır. Azərbaycanda çox populyar bir sualdır. Çünki insanlar dövlət daxili məhkəmələrdən ümidlərinin üzərində inamsızlıqları ki, artır. Məhkəmələrin qərarlarından çox narazılıqları var. O zaman Avropa İnsan Hakları Məhkəməsinin son bir çarə olaraq, belə deyək ki, görürlər və müraciət istəkləri çoxdur həddindən artıq. Bax, bu Avropa İnsan Hakları Məhkəməsinə hansı şikayətlərlə bağlı müraciət etmək olar? Məsələn, sosial məsələlərlə bağlı problemli plan bir vətəndaş deyək ki, rayon icra hakimiyyətinin və yaxud da hansı nazirliyi, dövlət qurumunu məhkəməyə verə bilərmi? Yəni, belə deyək də, bu məsələlərlə bağlı, bu halda mexanizm necə işləyir, nümunələr varmı? Yəni, sosial məsələlərlə bağlı xüsusilə də vətəndaş rayon icra hakimiyyətlərini, bələdiyələri, hansı nazirliyi, dövlət qurumunu məhkəməyə verə bilərmi? Aydındır. Avropa İnsan Hakları Məhkəməsi ilə bağlı qısaca bir arayış edək. Deməli, ümumiyyətlə, Avropa Şurası təşkilatının bir qurumudur bu. Avropa Şurası bildiyiniz kimi 1949-cu ildə yaranıbdır. 1950-ci ildə noyabr ayının 4-də Avropa Şurasının qəbul etdiyi bir sənəd var. Bu, insan haqları və əsas hüquqlarının müdafiəsi haqqında konvensiyadır. Bu konvensiya Avropa məkanında insan haqlarının müdafiəsini təmin edən fundamental bir sənəddir. Və bildiyiniz kimi, Azərbaycan da müstəqillik qazandıqdan sonra Avropa Şurasının üzvü olub, deməli 2001-ci ildən və bu Avropa İnsan Hakları Konvensiyasının tələblərinin yerinə yetirilməsi ilə bağlı o da üzərinə öhdəliklər götürübdür. Yeri gəlmişkən, bu konvensiya qəbul edildikdən sonra ona bir sıra dəyişikliklər edilibdir və bu dəyişikliklər də fakültetiv protokol olaraq adlanır. Konkret olaraq, ümumiyyətlə, Avropa deməli, İnsan Hakları Məhkəməsi, yəni bu qurum olaraq da, yəni Avropa Şurasının yaratdığı bir qurumdur. Bu qurum deməli üzv dövlətlərin qanunvericiliyi ilə bağlı, yəni vətəndaşların hüquqları pozulursa, dövlət daxili məhkəmə qurumları bu hüquqları təmin etmirsə, o halda bütün instansiyalardan vətəndaş sonuncu keçir, instansiya kimi, bəli, çarələr tükənəndən sonra artıq bəli. O deməli həmin şikayətlərə baxır. Tamamilə doğrudur. Yer gəlmişkən, deməli, bu Avropa İnsan Hakları Məhkəməsi 1959-cu ildən fəaliyyətə başlayıbdır və onun deyək ki, baxdığı məsələlər əsasən hansı məsələlərdir? Avropa deməli, insan hüquqları və əsas azadlıqlarının müdafiəsi haqqında konvensiyada nəzərdə tutulan bütün hüquqlar üzrə vətəndaşlar bu məhkəməyə müraciət edə bilərlər. Amma daha çox adətən, belə deyək də, daha kütləvi olaraq müraciət edilən məsələlər belə sıralasaq təqribən seçki hüququ ilə bağlı olur. Bir çox hallarda yəni vətəndaşların seçki hüququ pozulur. Bununla bağlı çox sayılı müraciətlər var. Buna biz mənbə olaraq deyə bilirik ki, fakültetiv protokolun birinci maddəsi, deməli birinci fakültetiv protokolun birinci üçüncü maddəsində bu öz əksini tapır. Sonra mülkiyyət hüququ ilə bağlı məsələlər, bu barədə çoxlu müraciətlər olur. Yəni həmin fakültetiv protokola əsaslanır. Bundan başqa sərbəst toplaşma azadlığının, birləşmək azadlığının məhdudlaşdırılması ilə bağlı, ədalətli mühakimə hüququnla əlaqədar olan şikayətlərdir, azadlığın məhdudlaşdırılması ilə bağlı verilən deyək ki, qərarlardır. Yəni, bu qərarlarla bağlı vətəndaş ölkə daxilində öz hüquqlarını belə deyək, müdafiə edə bilməyəndə və sizin də qeyd elədiyiniz kimi dövlət daxili bütün o mərhələlərdən keçdikdən sonra bu halda Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edir. Bəli.
Azərbaycanla bağlı vəziyyət necədir? Məsələn, məhkəmə qərarları indiyə qədər, təxminən nə qədər vətəndaş müraciət edib, onların bilirik ki, uzun bir prosedurdur orada baxılması məsələsi. Məsələn, keçir. Belədir. Deməli, ümumiyyətlə orada udan, yəni vətəndaşlar da var ki, hansı ki məhkəmə onların xeyrinə qərar çıxarıb və Azərbaycan dövlətindən kompensasiya ödəmək, yəni ki, qərarı çıxarılıb. Yəni bu məhkəməyə müraciət etmək üçün bir neçə vacib şərtlər var. Onları öncə diqqətinizə çatdırım. Birinci, deməli, o dövlətin vətəndaşı Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edə bilir ki, həmin dövlət qeyd elədiyimiz o konvensiyanı deməli təsdiq etsin. Bu deməli insan hüquqları və əsas azadlıqlarına dair azadlıqlarının müdafiəsi haqqında konvensiyanın deməli üzv dövlət tərəfindən ratifikasiya olunması birinci şərtdir. Bundan başqa vətəndaş üzv dövlətin vətəndaşı o məsələlərlə bağlı müraciət edə bilər ki, o hüquqlar həmin konvensiyada öz əksini tapsın. Ola bilər ki, həmin hüquq konvensiyada deyil, fakültetiv protokolda öz əksini tapır. Yəni, sonradan əlavə edilibdir. Yenə üzv dövlətin həmin fakültetiv protokolu təsdiq eləməsi şərti mövcuddur. Bundan başqa, deməli, vətəndaş o halda Avropa Məhkəməsinə, Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edir ki, ölkə daxili bütün çarələr tükənsin. Dediyimiz kimi, bütün o məhkəmə instansiyalarını keçsin və öz mübahisələndirilən məsələ öz ədalətli həllini tapmırsa, bu halda vətəndaşın o hüququ yaranır ki, Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət etsin. Bundan başqa, Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət etmək üçün bir müəyyən müddət var. Yəni, sonuncu dövlət qurumunun və yaxud da məhkəmənin qəbul etdiyi qərarın, qanunlu qüvvəyə minmiş qərarın qəbul edildiyi vaxtdan, yəni qüvvəyə mindiyi vaxtdan 6 ay ərzində vətəndaş bu Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edə bilər. Sonra bu müraciətlər anonim ola bilməz. Mütləq kimi müraciət edildiyi bilinməlidir, yəni bu aşkar olmalıdır. Sonra burada deyək ki, o vətəndaşın müraciəti, şikayəti açıq, o öz etirazı nə ilə bağlıdır, yəni nədən narazıdır, nədən şikayət edirsə, bu həmin ərizədə özünü göstərməlidir. Təbii ki, bu hüquqlardan sui-istifadə edilməsinə yol verilmir. Yaxud eyni məsələ ilə bağlı müraciət olunubsa təkrar müraciətə yol verilmir. Yəni bu şərtlər daxilində hər bir vətəndaş Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edə bilər. Vəkillərlə bağlı bir tələb varmı? Yəni hansı vəkil onu hazırlaya bilər o sənədləri? Yəni ki, kollegiyanın üzvü olan vəkil olmalıdır. Yəni, bəli, adətən belə deyək də. Əslində burada belədir ki, bu Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edən vəkillərin mövcud o qanunvericiliklə tanış olması, bilməsi, Avropa Məhkəməsinə müraciət prosedurlarını bilməsi, orada da çünki o müəyyən formalar var, nümunələr var, ona uyğun olaraq bir müraciət olmalıdır. Yəni ona uyğun olaraq vəkillərin müraciət etməsi deyək, nəzərə alınır, əsas götürülür. Aydındır. Təşəkkür edirəm. Çox sağ olun, Əlim müəllim. Studiyamıza gəlib, tamaşaçılarımızı maraqlandıran suallara cavab verdiyiniz üçün, ətraflı cavab verdiyiniz üçün. Təşəkkür edirəm. Minnətdarım. Hörmətli tamaşaçılar, bununla da sizin ünvanlandığınız suallarla bağlı hazırladığımız verilişimiz sona çatdı. Növbəti verilişlərdə görüşmək ümidi ilə salamat qalın.